Deməli, moruq yediyimiz yerdə qabağımıza ayı çıxdı. Mənim əl ayağım dolaşdı bir-birinə. Moruqluğun arasında. Hə, güc silah da məndədir. Güllatdım, güllə də açılmadı. Telman əmim hamı qoydu. Hə, Telman dayı hamıdan qabaqda qaçır. Elə özü sitədən demişdi ki, ayı çıxsa hamıdan qabaq qaçacağım. Mən dedim ki, birinci mən qaçacağım. Hə. Ay Orxandan bastırma eləyəsiydi, çək otu da mən verəsiydim ayıya. Ləyəğim dolaşdı bir-birinə. Səhv amıdan cavan. Ha, yox, ləyəğim dolaşdı, heç qaça da bilmədim. Orada meşədə hələ yumalandım. Belə mənim başım kirlidir, biraz mərakılıdır. Sonra deyirsiniz ki, kirpi də yoxdur, bu da kirpinin... Ay o, kirpinin oxu var, o günlərdə tapışı. Onu atasınızsa birində maverin aparım Yaquba. Ala verim, elə ikisində sən. Qoy götürürüm. Hə, orada götürürüm. Allah uzaq eləsin. Arı deyirəm. İndin də özümə gəlləmə. Mən su içəndən sonra. Mən dilim ağzım topuq vur. Hamısı köpüydü. Üzək düzəməli sözlə danışa bilmirəm. Dizlərim də əsirdi qorxudan. Mübarə, sən nə hisslər keçirdin? Mən...